أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Değerli Müslümanlar, İslam'da beden temizliği adlı dersimizde Allah'ın Resulü sallallahu aleyhi ve sellemin bize öğrettiği beden temizleme, ümumiyetle insanın öz temizliğine fikir verme adetinden danışacak. Çünkü günümüzde bir grup insanlar Avropalıların medeniyetini götürmeye çalışır. Biz ise tabidir ki onlardan değilik. Ona göre yok ki Avropalılar bize lazım değil. Onlar da Allah'ın kullarıdır. Ama biz kimin ardıcılıyıq, onu göstermek için kimin yolunu tuttuğuna fikir vermeliyiz, değerli Müslümanlar. Biz Müslümanıqsa Allah Subhanahu taala Kur'an-ı Kerim'de bu barədə bizə xüsusi əmr etmişdir. Və o belə buyurur. El-Haşr suresi 7. ayədə. Euzu billahi mineşşeytanirracim. Ve ma ataakumur rasulu fehuzuhu ve ma nahakum anhu fantahu vettakullah innallaha şedidul ikab. Allah'ın resulü size neyi verirse onu alın. Neyi qadağan edirse ondan uzak durun. Allah'tan korkun. Allah şiddetle intikam alandır. Değerli Müslümanlar, demeli bu ayeye göre bütün tefsirciler deyir ki, Resulullah bize neyi öğretibse onu etmeliyiz. Neyi de qadağan edibse onun qadağan ettiklerinden uzak durmalıyız. Ve buna göre de biz Allah'ın Resulunun beden temizlenme işleri necə olmuştur? O bize neyi tövsiye etmiştir? Gelin bunu bir hadisin ışığında baxaq. Sahih bir hadiste Allah'ın Resulü sallallahu aleyhi ve sellem böyle buyurur. El fitratu xamsun. El xitan vel istihdad ve qassi şarib ve taqlimul azfar ve natfil ibt. Rabahu el-cema'a. Bu hadisi imamların hamısı rivayet etmiştirler. Hadis sahihtir. Ve burada Allah'ın Resulü böyle buyurur. Beş şey fitredendir, fitri sünnedendir. Yani bütün peygamberlerin adetindendir. Esasen İbrahim aleyhisselamdan başlamıştır. Beş adet peygamberlerin adetindendir. Ve deyir, xitan, bu xitan oğlan uşaqlarının xitan məclisi, xitan olunmasıdır. Xitan, qasıqların təmizlənməsi, bığların qırxılması, qoltuqların təmizlənməsi, dırnaqların tutulması. Baxın, bu beş mədəniyyət bizə peyğəmbərlərin mədəniyyətidir, qalmışdır. Niyə bu beş adəti Allah bütün peyğəmbərlərinə tapşırıb? Çünki Allahın Resulü buyurmuşdur. İnnallaha cəmilun və yuhibbul cəmələ. Allah gözəldir və gözəlliyi çox sevir. Deməli, gözəllik, yəni bir insanın öz səliqəsinə, səhmanına fikir verməsi Allahın xoşladığı adətdəndir. Allah xoşluyur ki, onun qulu təmiz olsun. Necə ki, Allahın Resulü sallallahu aleyhi ve sellem buyurmuşdur. Ən-nəzafətu minəl-iman. Təmizlik imandandır. Yəni bir nəfərin mömin olduğunu göstərir təmizkar olması. Bu hədisin sənətində dəiflik vardır, amma mənası səhihdir. Ki, mömin təmizkar olmalıdır. Deyim ki, hər kəs təmizkar olur da,
Heç dini olmayan da təmizkarı vardır, pintisi də vardır. Deməli, təmizkarlıq gözəllikdir. O necə ki, Allahın Resulü sallallahu aleyhi ve sellem buyurur ki, yəni, həya imandandır. Həya harada varsa, ora gözəllik gətirir. Baxın, təmizlik də belədir. Niyə Allah subhanahu ta'ala öz qullarının təmiz olmasını istəmişdi? Təmiz deyəndə, yəni bax bu şeylər ki sayıldı, bunlar təmizliyin əsasını təşkil edir. Dırnaqlar tutulur, qoltuqlar təmizlənir, qasıqlar təmizlənir, insan saçını, saqqalına fikir verir, onları jel eləyir və bədəninə ətir vurur. Niyə? Çünki bu belə olanda insanın özü yüksək ruhlu olur, həqiqətən də. Ona görə Allah belə istəyir olmasını. İnsan öz təmizliyinə fikir verəndə, o təmizləndiyi an, təmiz olduğu vaxtı kiminlə görüşürsə, gözəl əhval ruhiyyə ilə görüşür. Özündə yüksək əhval ruhiyyə olur. Və əks tərəfə də müsbət enerji verir. Yəni, kim də onu görürsə, hiss edir ki, bundan ətir iyi gəlir, deyir, nə gözəl iyi gəlir səndən. Bax, bu artıq səndən ona verilmiş birinci gözəl impulsdur, birinci gözəl təsirdir. Və sonra dırnaqlarının təmiz olması, ki onu səninlə yemək yiyəndə dırnaqlarının təmiz olması, saçının, saqqalının təmiz olması, indi burada saqqal deyilir, yəni kişiyə aid saqqal deyildir. Bu, eyni zamanda qadına da aiddir. Deməli, qadın da öz saçına, öz görüntüsünə, geyiminə diqqət eləyir. Amma ətir məsələsində qadın diqqətli olmalıdır. Yəni, kişi qadın ətri şəriətə görə fərqlidir. Kişinin ətri iyi verən olar, qadının ətri isə bədəni iyi verməsin, onun üçün olur. Yəni, qadından gözəl iyi gəlməməlidir. Yəni, bu ona görə yox ki, yəni qadına sayğısızlıqdır. Bu, qadını fitnəyə salar. Yəni, başqa naməhrəm bir kişi o qadından xoş bir təsir almamalıdır. Ondan xoş təsiri yalnız və yalnız onun həyat yoldaşı almalıdır. Bu, həyat yoldaşına gözəl ətir üçün evində vura bilər. Amma toplumun içinə çıxırsa, qadın ətirdən deyil, bəzi bədən mayələrindən istifadə edə bilər. Yəni ki, bəzi reksonalar vardır ki, o tərin iyini buraxmır. Yəni, bədən qoxusunu buraxmır. Yəni, onu boğur, onu saxlayır və bundan təbii öz, yəni təbii olur onun bədəninin iyi qoxusu. Qadından gözəl iyi gəlməməlidir. Bu, şeytanın hiləsidir. Çox ciddi şəkildə Allahın Resulü bunu, qadınlar bunu etməsin deyə tapşırıq vermişdi. Ona görə də qadınların ətrinin rəngi olar, iyi olmaz, yəni eyni Rexona kimi. Kişilərin ətri isə rəngsiz olar, iyi olar. Yəni bu kişiyə aiddir, ətir məsələsi. Amma digər məsələlərə gəldikdə isə, ki bu hədisdə ki qeyd olundu, 5 şey fitri sünnələrdəndir, yəni oğlanların xitan olunması və bundan sonra isə yəni saçın, bədən tüklərinin təmizlənməsi, dırnaqların təmizlənməsi, bütün bunlar peyğəmbərlərin sünnəsidir. İbrahim əleyhissalamın, İshaq, Yaqub, Süleyman, Musa, İsa, Muhammed sallallahu aleyhi və səlləm. Yəni bütün peyğəmbərlərin adətindəndir. Biz də onlardan öyrənib götürməliyik və bu adəti etməliyik. Təəssüflər olsun ki, dövrümüzdə neçə-neçə insanlar vardır ki, onlar uzun dırnaqlar saxlayırlar. Siz diqqətli olun bunda, dəyərli müsəlmanlar. Baxın, kimdə belə bir xasiyyət varsa, misal üçün, dırnaqlarını unudur. Helə uzundur dırnaqları, ona deyirlər, niyə qırxmırsan dırnağını? Deyir, inanırsan, unuduram, qırxmaq istəyirəm, yadımdan çıxır. Sən bilginən ki, şeytan müəyyən mənada sənə qələbə çalıb. Çünki uzun dırnaq şeytanın adətidir. Şeytan belədir. Özünü də, daha doğrusu insanları da çox istəyir ki, ona bənzəsin.
Və bəzilərinə yaxşı göstərir bunu, uzun dırnağı. Bəzilərinə yaxşı göstərir, bəziləri süni dırnaq qoyurlar, uzun dırnaqlar. Təsəvvür edirsiniz, özü güclə pul verib dırnaq qoydurur ki, özünü şeytana bənzədir. O elə bilir, yaxşı görünür. Ola bilsin, o günahkarların gözündə yaxşı görünsün. Hamı günahkarların gözündə yaxşı görünər. O heç vaxt mömin ona baxıb deməz. Misal üçün, ismətli qadın ona baxıb deməz ki, nə gözəl dırnaqların var sənə. Əksinə, o onu ikrah hissi oyadar. O deyər, hələ bir buna bax. Özünə müsülman qadın deyir. Onun dırnağına bax, özünü şeytana bənzədir. Bu şeytana bənzətmədir. Çünki şeytan Allaha söz verib ki, Allahım, mən sənin qullarını aldadacağım. Hamını öz yolumla aparacağım. Allah da ona demişdi, sən yalnız özünə aid olanları öz yolunla apara bilərsən. Sən Allahın dostusan, yoxsa şeytanın dostu. Bu nə adətdir, uzun dırnaqlar. Bu nə adətdir, bəzi insanlar öz bədən təmizliyinə baxmır. Yəni, onu təmizliyinə baxır, amma qasıqların, qoltuqların təmizlik məsələləridir. Yəni, bu məsələ Allahın Rəsulu sallallahu aleyhi və səlləmin hər həftə gördüyü adətdəndir. Bu, bütün müsülman kişi və qadınlarına aiddir. Yəni, hər kəs bunu bilməlidir. Ənəs radiyallahu anhu rəvayət eləyir ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm bizə həd qoymuşdu. Həd qoymuşdu bədən təmizliyinə. Yəni, biz bilirik ki, sünnəyə görə həftəlikdir bədən təmizliyi. Ələl xüsus cümə günü təmizlənməsi. Allahın Rəsulundan cümə günü təmizlənər deyə hədis yoxdur. Amma ki, həftəlik təmizlənərdilər. Həftəlik. Birdən birinci həftə təmizlənə bilmədisə müəyyən səbəbdən, onlar ikinci həftə hökmən təmizlənərdilər. Ələl xüsus cüməyə fikir verərdilər. Bu işləri cümə günü görərdilər. Adətən, səhabələr. İkinci həftə də mümkün olmasa, üç. Bax, beləcə, Ənəs radiyallahu anhu deyir ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm bizə bu 40 günə çatmamalıdır, deyə sərhəd qoymuşdu. Yəni, bunun başlanğıcı həftədir. Hər həftə təmizlik işi və bax. Birdən baxmadınsa, ikinci həftəyə, üçüncü həftə daha 40 günü keçərsə, bu artıq Allahın Rəsulunun qoyduğu həddi pozmuş olursan. Olmamalıdır. Bu, müsülmanın mədəniyyəti deyil. Qasığını, dırnağını, bunu 40 gündən çox bədənində saxlanması. Bu, doğru deyildir, dəyərli müsülmanlar. Və bədən hər həftə təmizlənməlidir. Və çölə bayra çıxarkən kişilər saç saqqalının jelələnməsinə fikir versin, səliqəsinə fikir versin, əgər varıdırsa. Qadınlar isə bədən səliqəsinə fikir verər, amma ətir vurmasın. Və gözəl görüntü də qadının isməti, qadının örtüyüdür. Nə qədər örtünübsə, o qədər gözəl görünür. Çünki gözəllik Allah yanında görünməkdir. Gözəllik cəmaatın sənə baxıb bəyənməsi deyil. Səni zatən biri artıq bəyənib. Bu sənin bəsdir. Əgər o səni bəyənənin yanında gözəl görünmək istəyirsənsə, onun yanında gözəl görün və bacardığın qədər də görün. Hətta sənin tələblərini almaq sənin həyat yoldaşının borcudur. Hətta Allahın Rəsulu qadınlara demişdi, əgər sizin ehtiyacınızı, zəruri ehtiyacınızı həyat yoldaşınız ödəməsə, siz onun hesabından götürə bilərsiniz vacib olanınızı. Çünki qadın evin içində öz həyat yoldaşına gözəl görünmək istəyirsə, ona bəzi şeylər lazımdırsa, onu da almaq lazımdır. Deməli, amma evdə, ailəsi üçün, qıraqda başqasına gözəl görünməyə çalışma. O, şeytandandır. Bəli, dəyərli müsülmanlar, deməli, bir müsülman bədən təmizliyini edir. Və bir adət də vardır ki, bədəndən ayrılan hissələri, yəni saçını qırxdın, dırnağını qırxdın, bunu nə edək? Zibilliyə atmaq olarmı? Cavabı budur. Bəli, bu qadağan deyil. Ki, bəziləri deyirlər ki, saçını, saçı yandırma,
Sası yandırmaq olmaz, pis olar. Dırnağı yandırmaq olmaz, pis olar. Baxın, biz müsəlmanıq, belə şeylərə inanmırıq. Saçı, saçı, dırnağı attınsa, daha artıq burada ona bir şey olması sənə bir şey etməz. Amma bəziləri tövsiyə eləyiblər. Tövsiyə xarakterlidir, ha, qadağandı deyil. Yəni, bir insan dırnağını tutanda hökmən axtarıb onu tapmamalıdır ki, yığıb bastırım. Amma sahabələr, tabiyinlər belə ediblər. Niyə? Çünki onlar dırnağını bir yerə toparlayıb torpağa bastırardılar ki, çünki birdən birinin ayağına batar. Dırnaq da elə materialı vardır ki, o bir yerə, bir bədənə batdısa, orada qangren verir, sirk yaradır. Çünki onun özündə mikrob daşına bilir. O mikrob bədənə keçib və həmən yerdə şişlik yarada bilir, bir iltihablanma yarada bilir. Və ona görə onu yığardılar ki, bastırardılar ki, yəni kiminsə əl ayağına batmasın, birdən dar evdir, sıçrayar, gedər, düşər bir yeməyin içinə, birinin orqanına keçər, yəni o zərər verər ona. Bu mənada yığıb bastırardılar. Amma yığıb bastırmaq sünnədən deyil. Sadəcə olaraq, mömin evində təmizkar olur. Misal üçün, biz qədimi insanlardan belə bir rəvayətlər bizə çatıb ki, qaranlıqda axşam dırnaq tutmazlar. Niyə pis olar? Bax, bu pis olar sözü düz deyil. Pis olacaq, yaxşı olacaq Allahın ixtiyarındadır. Nə dırnağın günahıdır, nə saçın günahıdır. Pis olmaq sözü yoxdur. Sadəcə olaraq mədəniyyətdən deyil. Niyə? Çünki qədimidə evlər qaranlıq idi. Və sən evdə dırnağı tutma, axşam dırnaq tutma. Niyə? Çünki biri sıçrayar bir yerə, tapa bilməzsən qalar. Və yaxud da ki, düşər bir qabın içinə, bir yeməyin içinə. Və ona görə gündüz edərdilər ki, yəni qırağa sıçrasa onu tapıb yığa bilsin. Ki, onu bir torpaqda bastırsın ki, ələyəğa dəyməsin. Bu mənada. Bir də ki, sümük dırnaq materialının tüstüsü insan əsəbinə mənfi təsir göstərə bilir. Bu məsələ vardı. Yəni, onu yandırarkən birdən birisi çöl şəraitində yandırarsa, onun tüstüsü onun beyninə gedirsə, biraz sinirləri poza bilir. Nəsə bu cür bir əlaqə vardı. Yəni, mənfi təsir etməsi vardı. Və ona görə də ən yaxşı onu bağ yerində qırxdın, tökdün bağa. İndi saça gəldikdə isə, bir insan gedir porıxmaxırda saçını qırxdırıb. O saçını nə edəcək? O heç nə, saçdır, elə qadınlar onu yığırlar, atırlar və səlam, onun heç bir qorxusu yoxdur, heç bir əlaqəsi də yoxdur. Bəzi şər qüvvə ilə təmasda olan, yəni bu işlə məşğul olanlar, cadu elmi ilə məşğul olanlar deyirlər ki, yəni onun saçından götürüb bir iş görürlər, hə, bax, bu cür işlər ola bilir. Şər qüvvə ilə təmasda olan kafirlər, yəni cadugərlər, sənin saçını götürüb ona bir şey edə bilərlər. Hə, bundan ehtiyat edirsənsə, ola bilsin ki, saçını bir yerə yığdırasan ki, yəni bu kiminsə əlinə keçməsin. O təhlükə yoxundursa, problem yoxdur. Yəni, şəriətə görə problem yoxdur. Saçı zibilliyə atdılar, yoxsa bunu yığdılar, torpağa bastırdılar, problem deyil. Amma təbii saçı satmaq olmaz. Ki, qadınlar saç saxlayıb, uzun saç saxlayıb onu satırlar, bu olmaz. Çünki insan saçını başqası parik kimi qoya bilməz. Süni parik qoymaq olar. Çünki insan saçında öz geni var. Bunun genini başqa bədənə ötürmək olmaz. Yəni, bu qadağandır. Bəli, dəyərli müsəlmanlar, deməli, hər həftəlik hər bir müsəlmanın borcudur ki, bədən təmizliyinə fikir versin, kişilərsə ətirlənməsinə xüsusi önəm versinlər ki, yəni ondan ətrafı müsbət enerji alsın, mənfi enerji deyil. Adətə də gəldikdə İslam adətini yaşayaq, dəyərli müsəlmanlar. Allahın Rəsulunun bizə öyrətdiyi adəti yaşayaq. Yəni, bədənin bütün təmizlənəcək yerlərinin təmizliyinə həftəlik fikir vermək İslam adətindəndir. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.